İndi süjeti təqdim edirəm. Diqqətlə baxın, çox xahiş edirəm. Çünki orada bəyin də birinci süjetini görəcəksiniz və Gülyazın hansı formada dünyası dəyişdiyini görəcəksiniz. Mən çox maraqlıdır ki, əsas da reaksiyalar. Bir baxaq. Əziz tamaşaçılarımız, biz gəlib Ərəb Şalbaş kəndinə çatmışıq. Mərhumənin yoldaşı yanımda deyilə. Yaşını bilmək olar mı? 23 yaşım var. 2023 ildə 6-cı ay 24 ana ən olmuşam. Məhlugə xanım. Məhlugə xanım, sizlə də danışaq, xoş gördük sizi. Allah rəhmət eləsin deyirəm. Sağ olun. Təbii ki, istədiyiniz övladınız xoşbəxt olsun. Necə tanış olublar oğlanla? Ora gəzməyə gedmişdi. Orada elə belə söhbət eləyəndə dedilər ki, bəs burada bir dənə qız var da, istəsən göstərərik. Onlar yəni bir göstərməyə göstərib də. Mehman orada düzdüdünlə hallanırdı, amma telefon yaxşı danışa bilmirdi. Amma ən çox BBC elədi onu, qızın. Yəni indi gizləyirlər. Nəyə elədi? O dedi ki, mən alıram, qardaşım mənim sözümə baxandı. Yəni o mənim qəyinim elə belə göstərdi. Sadəcə dedi ki, belə bir qız var burada. Ondan sonra ortalıqdan çəkildi. O orada dünən dedi ki, yəni bizdə işləyirdi. Yəni orada işləyəndə gördü. Bir özün maraqlanmadırmı, kimin evinə gedirsən, elçi? Yəni belə bir özlə sizin cəmaat, sizin millət bu işdə həssas olandır. Yox, bildim. Yox, söhbət ondan getmir. Onun psixologiyasından, onun ailəsindən. Kör getdim, Allaha and olsun. Bir insandan soruşmadım ki, onlar nədir ki, kimdir ki? Heç nə, bax elə... Nədiyə baxımdan demirik, ha, xasiyyət baxımdan deyirik. Xasiyyət baxımdan deyirik, heç kimdən, heç nə soruşmadıq. Nədə bu gün, bax, o ölən günü var, ha, o günkü günəcə. Mənim üçün, bax, öz balalarımızdan o yaxşı olubdur, daim. Yaxşı qız olubdur. Bu evdə yaşayırız. Bax, bu evdə yaşayırıq, bizlə yaşayırıq. Hamı ceyizləri var idi mi, yoxsa... Hamın yığışdırıblar, heç nə qoymayıb xala. Nəyi var yığışdırıb, anası götürdü aparır yana. İndi danışacaq. Necə olub, bax, qaynata da buradadır, Marif bəy. Marif bəy, necə olub münasibəti? Məlum, axşam idi. Gündüzə tezdən bunlar işə getdilər. Burada qonşuya, indi gələcəklər. Orada işə getirəm. Mən də yoldaşımla ölüm axtını götürdük, anamızın ölüm axtını götürdüm. Getdik Sabizə verməli idi ki, orada ona həmən günü. Həmən günü ki, Sabizə verək ki, orada onun üçün şey pulu verəcəklər də, kəfən pulu verəcəklər. Anamın 34 təvəllüd idi, 1934. Hədə, ondan 9 gün qabaq. 9 gün qabaq mənim anam rəhmətə gedmişdi. Anam da onu çox istəyir. Hamımız çox istəyirdik. Bax, indi bu sadəcə deyərəm, balalarımın ölsün, ona bir şey olmasın. Mərfətli, qanacaqlı, sakit bir insanıdır, sakit. Özü bir dənə söz özünə gətirdirməsi. Dətdirmək, Allah var da, bizim də heç neyimiz yoxdur. Cəmi 8 toxumuz var. 8 toxumuz var. Bir də 5-6-7 adamıdıq da, anamla 7 adamıdıq, bir ödə yaşayırdıq. Anam pensiya alırdı. Biz də indi gedirdik fəhləliyə, işləyirdik, daş ustasıyam. İşləyirdik, gəlirdik, dolanırdıq. Şükür Allaha, nə razılığımız yox idi. Allaha min şükürlər olsun. Bir parça Allah bizə çörək verirdi. Allah canımıza rəhm eləsin, dolanırdı. Bir Getdiniz o kağızları verməyə? Kağızları vermək, yox. Də öz otağını silib süpürürdü. Heç kim var idi evdə? Bir də qız, özü qızım. Tək idi, yox. Üçüsü, qızı. Qızınızın neçə yaşı var? 18-ə o da keçəcək avqustda. Ayın 24-ü. İkisi idi evdə? Üçüsü, bəli. O öz otağını təmizləyib, qayırıb, xarını. Hüzürlüyə gəxi. Anamı rəhmətə gedib, 9 gündür. Getdik, onu verdik Sabizə, getdik, özümüz oruc idi. Ki, əxri, ömrümüzə şeyşiv alaqdı, axşam oruc açdı. Aldıq şeyşivimizi, gəldik, bunlar da şey elədi. Qoydum, biz oruc idi. Mən əhsə dincəldim, namazımı qılıb dincəldim, getdim, yenə həmən qonşuda işləməyə. Getdik, orada işlədik. Axşam gəldik, ay mənim üçün ət, hər şey pişmişdi, hazır idi. Sumarımız qaynıyırdı, gözəl, rahat. Bir dənə bunu... Başı ağrıyırdı. Bunun biraz asma bronzası vardı yəni. Görürsən ki, bugün maşınla gedəndə, bir yana gələndə görürsən ki, bunda baş ağrı əmələ gəlir. Onda da həkimimiz var. Bu həkimin öyünə getdi, elma, bu da orucdur. O da orucdur, mən də orucam. Yox, anası dedi ki, məni apar burada sestirə təzliqimi ölçdür. Sən oradan meçidə gedərsən, o da meçidə gedir. Oruc tutmuşuq axın ya. Mən də orucam, amma mən gördüm, qışlarım qırılır. O meçidə gedə bilməyəcəm. Dedim, ay Gülyaz, qadoyalarım, həmşə tökəndi, Allah var, mən Allahdan qorxuram. Ay Gülyaz, qadoyalım, oraya su tökərsən qəfədənin suun. Mən
deməli aprelin 10 axşamı. Mən birinci yerə gedəm ayağı yoluna ki, sonra gələm dəstə namazımı alam, namazımı qılam da. Gülozda çıxdım da, ön gəlinə də 8 aydı gəlibdi. Ön gəlinə də ağıllı, kamallı, sakit, Allah göydən baxır. Mən heç bir şey bilmirəm. Çıxdım ki, ora keçim. Siz buradan çıxdınız, gəldiniz. Ayıb yox, ayaq yolu... Gəldim, vanikas edib su tökəcək də gülü gəlinim. Getdim ki, ayaq yoluna gedim, ayaq yolumuz burada. Bura gəldim ki, mən sonra gedim dəstə namazımı yalım. Ayaq yolu üzr istəyirəm burada. Buradır, deyə budur. Siz buradan daxil olurdunuz mu? Ama burada nə var idi o zaman? Gələndə gördüm ki, gəlin... Buradan daxil olanda görsənir. Burada gördüm, gəlində şey var, gəlin təzə özün şeyləyibdir. Gəldi, burada yücürdüm, yücürdüm, çatdım, bak bu da bu türbadanıdır, bak bak burada. Çatdım, qaldırdım, qaldırdım, çığırdım, çığırdım, qız yücürdü gəldi. Saxladım, çapalır, çapalır, yəngi çapalır. Qız bıçaq gətirdi, kəsdi. Anası yoxsa? Yox, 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 öz qızı. Kəsdi, qoydu, bak bak bura, bak bura, bura. Su gətirdi, su verdi işte. O zaman neydi halı? Çapalıyırdı, xırıldıyırdı. Bırının birinden de kan gelmişti, axırdı. Su vurdum, su iki xortdum işte, su vurdum. Biraz bırının kanı, suyunu, kanı axdı sinəsinə sonra. Götdü, apardı, çığırtımıza, namaza gedən, yayın günüdür, böyük kətdi. Adam hamı yücürüşdü, gəldi. Apardı, kapının ağzında canın tapışırdı. O balaca el kapımıza sevdi. Heç danışa bilmirdi, ancaq qurban götürdüm ki, Allah. Dilənib dolanım, mal qurbanı kəsərəm, Gülyaza bir şey olmasın. Balam ölsün, Gülyaza bir şey olmasın. Gülyaz, o axıd nənəm ağıllı, sakit olmuşdu. Atamın anası, Solta xanım arvad. Deyətdim, onu oxşayıb, ağıllı, sakit. Şükür Allahın qədərinə, mən nə deyə bilərəm? Ondan başqa heç bir şey. Deməli, bu dəmirdən, hə? Burada yoxsa bundan? Yox, yox, yox. Bu onun qalığıdır, yox. Bu deyə burdan öz anası ona paltar asmağa jilka verilmişdə. Jilka deyəndə bu paltar asan ipdə, ip. Bax, onu götürüb öz avadanlığın üçün ona vedrə gətirmişdə. İpi də, bıçağı da, vedrəni də. Bizim vedrəsi də. Onu şey apardı. Prokuror, müstəntik. Aparma, möhkəm. Bəli, bəli, bəli. Özü boylu buxun, elə elə nəsəydi, belə saxlayardı. Elə bir insanıdı. Qüvvəli, boylu buxun, siftəsi arıqıdı. Boylu buxunlu idi, arıqıdı. Qıştaqçılıdırlar da, mənə qınam yerəm, uşaqıdır, qıştaqçılıdır. Qıştaqçılıdırlar. Buradan siz gördünüz, çıxartdınız, başı üstə belə qoydunuz. Yox, yerə yıxmadım, oturtdurdum. Otura bildim mi ben? Hə, oturtdurdum, su verdim. Baxırdı mı? Çapalıyırdı da, su verdim, iki qort demişdi. Necə halı oturdu var idi, ki, otursun. Bu qədədə oturdu. Bu yerdə oturdu. Oturtdurdum, bəli, açdım, yerə qoydum, oturtdurdum, su verdim. Sonra götürdü, getdi ki, aparardım. Yəni, oturanda onu bardan baxırmış da? Hə, əlbəttə baxardı, dəndə onu bilmədim, qarandığıdır. Eşə namazına 2-3 dağa qalmışdı, də onu deyə bilmək. Saat neçədə olub? Eşə namazının vaxtı, yox, çox olardı, 10-11 olardı da eşənin vaxtı. Eşə namazının vaxtı. Hədə 9-10 arası deyək də. Hədə qarandıq idi, qarandıq. Hə, yəni bu forma, elə bir ayıqları belə özü oturuyub ucu. Oturtdurdum. Buradan baxdı, su verdirdiniz. Getdim, apardım, sağa, yox, qapıya can apardım. Qucağınızda apardınız, yoxsa getdi? Getdi, köməkli, çıxırdım, hədə adam gəldi, cədə başımı itirmişdim. Getdim, getdim, elə Allaha çağırmalı, sənə qurban olun, mənə bir şey olmaz. Sən gördün mü? Yoldaşı gördü mü? Yoldaşı da gəldi, çıxdı. Sən gördün, sən görəndə necə edin? Mən həkmə anamdan, səsi çıxıqda, neysə o, yalqın, nə iş yalqın, gəldim. Qaşa-qaşa gəldim. Yoxdur ki, nəsə olub elə bilir? Nə iş yalqın, Allah bilir. Nəsə yaxın, ola, insan. Mən... Buradadılar ama. Orada. Oradan kimliyle ilk defa atardık. Ondan sonra herkese etti. Burada keçindi evde yani. Burada keçindi. Adamlar buradaydı. Ondan sonra apardık öve. İl adetiyle. Otağa. Otağda ondan sonra zeng olunmuştu. Şey geldiler ne hadi. Zeng olundu. Gəldi adil qurumlar. Hadisə aprel ayının 10 axşamı bax bu yerdə baş verib. Gülyaz daxil olur bura. O zaman evdə deyildiyi kimi, evdə sadəcə... Anamın da yoxdur.
Ananızın yuat yeri. Bir baldız olub, başqa heç kim olmayıb. Gülyaz gəlir, daxil olur, anasının ona verdiyi iplə bu cür deyə buradan özünə asır. İndi bizə maraqlıdır, səbəblər nə ola bilər? Bir dənə səbəbə ola bilər ki, anamla diskinə bilər. Anam qorxa bilər. Anam, ananız neyinirdi? Gəl bura. Anam 2 dəfə infarkt keçirib. Anam xəstə idi, 2 dəfə infarkt keçirmişdi, gözünün biri axmışdı. Axmı. Axmışdı, anam zarıyırdı, çığırırdı. Apardı onu Fəzilə həkim, onun həkimi idi. Dedi ki, bu 90 yaşı var da, bunu hara aparsan bu müddətin gedib də bu adam. 2 dəfə bir gecədə infarkt keçirdi. Bəli. Müalicənin buna mənası yoxdur. Sakitləşdiricilər verəcəm, aparım, vurulsun, sakitləşsin, nə yaşayar, yaşayar. Anam söz belə gecələr bər çığırırdı. Bəli. Diskinirdi, bu da ola bilər ki, diskinər. Sakit, ağıllı, dinməz adam idi. 9 günündə bu, anam onu çox istəyirdi. Hamımı çox istəyirdi, öz-özün çox istəyirdi. Özü öz-özün çox istəyirdi. Mən Allahdan qorxuram. Anam siz belə, hər gün onu bir dəfə də olsaydı, alnından öpürdü. Bir dəfə də olsaydı, o 5-6 ayda da, 8 ayda, anam onu alnından öpürdü. Belə iş nə görürdü evdə? Nə işləri var? Yox, ağrışımız heç nə yoxdur bizim. Bax, bax günəndə gör ağrışımız var. Qoyunumuz yox, malımız yox. Heç nəyimiz yox. Sudu maşınla gəlir, quyudu quyumuz. Kəndi kəndlə süzədirik. Heç bir ağrışımız yoxdur. Bir dənə indi nə qazansaq, nə bişirib yesək o. Hamı danışacaq. Çox bilirəm. İzləyən tamaşaçılar Instagramda mənə yazacaq, Facebookda özüm üçün oxuyacam. Bu gün o mesajları özüm üçün oxuyacam. Ağır bir insan idi. Deyir, mənim övladlarıma nəsə bəli, olardı. Bəli. Amma mən olmazdı. Çox hirsliyəm burada qızın anasına. Ümumiyyətlə, mən anlamıram ki, bir insanın övladı dünyasını dəyişsin və onun fikri cehiz yanında qalsın. Ki, mən gedim tez cehizləri yığışdırım, qızılları götürüm. Birincisi yenə deyirəm, mən birinci qınaq obyektim valideynlərdir ki, o uşaqkən uşaq gəlindir. Yəni o qız uşaq gəlin olubdur. Dünyadan heç bir şey. Qızcığaz gəlin deyirdilər bəli, bir ara. Bəli, indi də deyirlər uşaq gəlinlər. Valideyn hansı düşüncə ilə 16 yaşında bir uşağı verə bilər ərə? Yəni çox üzr istəyirəm. Heç cürə nə sizi ana kimi anlaya bilirəm, nə qadın kimi anlaya bilirəm. Mən çox kövrək insanam. Ümumiyyətlə, efirdən də məni tanıyanlar, yəni hər kəs məni o kövrəkliklə tanıyır. Heç cürə sizin o göz yaşınız belə mənə təsir eləmədi. Heç təsir eləmədi. Ata daha təsir oldu sizə, atanın, mən gördüm. Atanın, o oğlanın atası mənə daha çox təsir elədi, nəinki ana. Süni təsir bağışlayır. Biz də həqiqətən izlədik. İndi xanım bayaqdan o kürəkəni ittiham eləyir, ilk verilişdən. Yəni o kürəkənə baxan adamlar da burada, izləyənlər də bilirlər ki, o adam asan adama oxşamır. Onun Allah əlindən gələn bir şey deyil o. Sadəcə olaraq, xanım, siz bizi dinləyin. Siz o gözünüzü yummusunuz, uşağınızı atmışsınız dərənin dibinə yuvarlamışsınız, uçurumu atmışsınız ki, tək başımdan geçsin. O qız da, indi söhbət, yəni qadın təbii ki ev işlərindən də məşğul olur. Amma arada bir yoldaşı ilə söhbət edir, ünsiyyətdən də bir zövq almalıdır. Biz bunu reklam... Görür ki, qadın görür ki, qızınızdan söhbət, Allah rəhmət eləsin. Görür ki, o oğlan, yəni heç bir ünsiyyət alınmır, heç də həyat maraqsızdır. Biz təbii ki, o işi dəstəkləmirik, o olmayan bir olmasın. Amma son həddi o yolu seçib ki, canı qurtarsın. Gəlib, bəlkə arada sizə gəlib, bəlkə də dərdini indi siz bizə demirsiniz. Sizə deyib ki, ay ana, bu nə işidir, başıma oynaşdın, bu at məni kimə verdi? Demirsən ki, döz bir tərə otur, o da gedib. Dab görüb ki, sizdən ona bir fayda olmaz. 16 yaşında evdə... 12 gün sizdə qaldı, 12 gün ərzində nə danışdı, bax. 9 gün qaldı bizdə, qoca xəstələndi. Olsun 9 gün. 9, lap 2 gün. Həyatından razı idi, bax sizə konkret sual verəm. Yoldaşından razı deyirdi ki, yaxşı bir olaraq. Ölümündən əvvəl qalıb, çox az müddətdir. Ölümündən əvvəl. Bəli. Evdəki qızım 2-16 yaşı. Yəni ki, ölümdən xeyli xəbəri yoxdur. Dedi ki, Gülyaz, evdə vəziyyət necədir? Dedi, adam evi sırrını qırağa verməz.
Gör necə ağlımız oldu. Daha şifreli olarak, şifreli olarak. Mətin altı sizə deyib də dərdini. Da nətər desin. Göz yaşlı. Pasiyent göz yaşlı. Həmişə göz yaşlı idi. Nə hasına inanaq. Göz yaşlı olmağını səbəbini araşdırdım. Yox, bir də siz ana 30 günə vuranda 240 gün eləyib. 240 gün. Sizin evinizdə bu yan xasiyyətinə görə qaynatası deyirdi, siz deyirsiniz. Evdə bir otaqda otururdu, ancaq söhbət elədiyi adam siz idiniz. 240 gün bu ancaq yoldaşı ilə başa düşməyə danışıb mən də özümü asardım. Bir də bizə dedi ki, qaynanam mənə çörək verməyədi. Üç naharı bir naharda yiyelim. Günah. Siz... Nə? Siz kimisə günah var. Birinci növbət özümüzü günahlandırır. Heyran xanım. Bu ancaq sənin və sənin yoldaşımın günahıdır. Yoldaşım edin. Körkarana verdiniz qıza elə bir. Evdə qalmışdı, 50 yaşı var idi ki, şükür Allah kimsə gəldi götürdü. Üç dənə qızım var, kurban onun qızma. Siz amma eləncə qızla rəftarlı elədiniz, ancaq gələndən deyirdi ki, mənim oğlum məktəbə gedəndə rəhmətə getdi, maşın vurdu, öldü. Amma qız heç nə idi, atxoduydu elə bir. Şükür Allah verdi, bir ət doldu. Mən, Heyran xanım. Adam qocalanda, nə oğlan, baxma, heç qız ona baxır. Mən sizə bir söz deyim. Onu görmüşəm də eləncək. Burada doktorda, Röya xanım da, Agil bəy də, yəni sizi günahlandırdı. Mən lap sərt olacam sizinlə. Bu qızın ölümündə günahkar birbaşa sizsiz. Bilirsiniz niyə? Nəyə görə deyirəm? Siz bu oğlana baxıram, o doktor da deyir, heç o danışa bilmir, ifadə edə bilmir özünü. Siz bu qızı ərə verəndə, bu oğlanı bir qaynana kimi özünüz görmüşdünüz. Özünüz görmüşdünüz ki, bu oğlan danışa bilir, danışa bilir. Röya xanım təməlini qoydu beliş başlayan kimi. Dedi ki, heç ondan soruşublar. Yox, onun ixtiyarı olmayıb. Allah, baba, tüklərim, baba, bir söz deyim. Orada daha başqa məqamlar mən hiss elədim. Bir intuitsiya mənə dedi ki, heç onların, üzr istəyirəm, ər-arvat münasibətləri də olmayıb. Normal olmayıb. Qaynananın qaynanası xəstə, altına qab aparırlar. Qaynana, qaynatanın indi günahı yoxdur, yazıq bir adamdır. Qaynata işdə olub. Amma işdə olub. Bu qız xidmətçi gəlib də bu evədə, xidmətçi. Və bu insanın heç olmasa bir həyat yoldaşı ilə oturub, bir xoş bir danışmaq, İmkanı da yoxdur o cür həyat yoldaşında. Həkimə gediblər, müalicə o ayrı məsələ, amma bir məqamı qeyd edim. O anıya təsir edən bir mühüm məqam var ki, mən onu işləndə doğrudan hepsi oldum. Və o subuta yetdi bu fikir. Bilməm, sizdən çıxmışdı kimdənsə, deyib ki, bax, tam səmimi, sənə ant verəm Allah. Bizə başqa o biri oğlunu göstərmişdi, amma bu oğlunu aldı. Bu deyim, siz tərəfindən gəlib, qovum, kimsə ceyizi yığmağa gedəndə ki, onlar qaçıb evdən. İndi o gördünüz, ceyizi yığmağa gediblər bunlar 7 günü. Ailə, qonşular deyir, hamı qaçdı da. Bir də gördük ki, Elmirdə oğlan, ana, ata çıxıb evdən qaçıb ki, bir bibiləri var, kim var? Hücuma keçib əməllə başda ki, düzdür, başa düşürük. Onları biz qaç etməmişik, onların kəndində bir polis var, ikdən polis gəlmişdir. Qorxundan qaçıb da, qardaş, səs günlə kimin evinə qapını vurub, səni girsən. Amir mənim, 7-si günü qeyb cehiz yığarlar. Ölən qızın 7-si gündə xəbər göndərmişsin. O cehizi sən neynirsən? 7-si yox, 52. Sən o cehizi neynirdin? Sənin evladın ölübə. Elə evladı dünyasını dəyişən ana gidib qızının hayına düşürsə, qardaşım. Qızın sən neynirsən? Bu sözü bitdiyi yerdir. Psixologiyanı göstərir. Heyran xanım, incimin, qoy pist olsa örnək olsun bu başqalarına. Bu psixologiyanı göstərir ki, ana, yəni sən bax, belə məcbur elədin qızını oturdu. Yəni ki, ana materialist ancaq. Sən məsələn, deməli, üçü günü qızlar götürülüb. Üçü günü. Qızı, bu, üçü günü götürməmişə. Ya mərəzət çağır, polislərə çağır. Ya aləm qurban olsun mənim uşaqlarım bir dənət elinə. Qızıl nədir? Deyilib ki, bizim sizdən şikayətimiz yoxdur, qızlılar verin. Onlar da götürüb qızlılar da verib, amma böyük səhv eləyiblər. Yox, qızlılar üçü günü götürmüşüm. Qızlılar sizin olmalı deyil. Amma indi bəlkə də sizin tərəf, deyir, indi Amil tərəf saxladı, Aqil qonaqlar, xeyr, biz burada qınıyırıq. Demir ya, biz qınıyırıq ki, baxın, 16 yaşı tamam olmamış, adını yaza bilməyən bir qız, telefonla telefon işlədə bilməyən bir... Telefon işlədi, mən də telefonu işlədi, atasını onda. Amil bəy, məsələlərin kökündə nə durur? Röya xanım bayaq toxundu. Orta təhsil almışdı, məktəbə getmişdi. Yox, məktəbə qoymamışdı. Nədən təhsil ala bilər? Niyə qoymamışsan? Necə təhsil ala bilər? Niyə məktəbə qoymamışsan? 9 ili Azərbaycanda məcburi təhsildir. Hətta ondan uşağını yayındıran valideynə dövl 9 ili məcburi təhsildir. Biz, mən düşünürdüm, Agil müəllim, mən düşünürdüm ki, yəqin 90-cı illərdə qaldı belə hallar. Mən təəccüblərdə, mən bura bir nəfər gətirmişdim, 55 yaşı var, 56.
təhsil də yox idi. İlk dəfə idi Bakıya gəlirdi. Başa düşür imkansızlıqda, amma bir dəfə bu adamın arzusu yaxın ərazidədə 250-300 kilometr məsafədən gəlmişdi. Yəni, adam təəccüblənir ki, yəni, bu təhsil önəmlidir, sən qızını qoyardın, malqara işinə məşğul olmayardı və yaxud da oğlun da var idi yeri gəlmişkən. Amma o deyim, mənə çox təsir elədi ki, o biri oğlunu göstərib bu oğluna aldılar. Əminliklə sizə deyim ki, əgər özü etiraf eləyəm, o xanı, bu heyranı. Yox, eşitməmişəm, o indi sizdən eşitləyəm. Allah haqqı sizdən indi eşitləyəm. Amil bəy, burada söhbət, burada təhsili savadını yazmağa qoyar kənara. Bəli, bəli. Validin oturur övladı ilə. Dərdləşir də, dinləyir onu. O ana indiyə kimi normal olaraq, öz qızı ilə normal söhbət etməyi bacarır. Bilirsiniz, bəlkə də... Dinləməyib onu. O bir məsəl var, yağışdan çıxıb yağmura düşmək. O qız bu evdən qaçıb, gedib orada gün görəcək, oradan betərinə düşübdü. Haqqı ilə evin əsəridir. Yağışdan çıxıb yağmura düşmək. Böyük sandığı, sandığını okuyur. Sadəcə, bir-bir. Mən bir dənə sualım var. Məktəbə niyə qoymamışsınız geçsin? Bir şey kalmağa yerleri olmuyor. Ve qoyun kim otaracaq? Gelmişler kışlağa, yaylağa, kışlağa, yaylağa. Yani kalmağa yeri yok. Onlar, kalmağa yeri yoktu. Valla internet məktəbləri var. Bəli. Yani şəhsən valideysen başa düşürük. Sənin işin odur. Özün get məşğul ol yayla kışlağla. Öz övladını qoy internata, ayda bir dəfə gedir övladının halinə baxmaq. Mən məktəb oxumamışam, bir seçkən deyəndə yaşamışam. Hökmət onu yeməyində verir, qalmağını təmin edir. Baxın, düz deyir, biz hamımız deyirik ki, övladlarınıza təhsil verir. Başından elə bahanə edir. Amma bu demək deyil ki, elə hamı oxuyub profesor olmalıdır, alim olmalıdır. O qədər təhsil, orta məktəb təhsilini görüb, ali məktəbə daxil olmayan qızlarımız var ki, gedir xoşbəxt olur. Hələ gəlib, gəlib. Bax, bir dəqiqə ki, deyir, o oğlan günahkarı. Bax, indi bir dəqiqə. Bax, burada oturanlar, tamaşaçılar, indi bil ki, analımızı çıxmaq şərtindən, bu özü bir reytingdə, reytingi də belə ölçürlər. Mən deyirəm, anada günah görənlər varmı? Əllərini qaldırsınlar. 100%. Bax, budur. Bax, rəy də, tamaşaçıda da bu rəydir. Amir Məlli. Burada bir tanımlayan adam var. İndi burada ağlamalarda deyil, qardaş. Üzür istəyirəm, Məlli. Mənim övladım yoxdur həyata, hamıdan üzür istəyirəm. Əgər mənim övladım olsaydı, mənim övladımın o başına gəlsə doğuş. Birinci ananın səhvi odur ki, sən gedib ölən günü qızılları götürmüşsən, bu bir. İkinci səhvin odur ki, harada görünüb ki, övladı istəyir qız olsun, istəyir oğlanı olsun, harada görünüb ki, ana gəlsin qızının meytini orada. Əgər sən qızı vermişsən, onun əziyyətini olacaq kimi, sənin səhvin ondan olub.